Salam Rəqsanə, hər vaxtın xeyir olsun. Salam Çinarə, hər vaxtınız xeyir olsun. Bəli, elə vurğuladığınız kimi hərbi qulluqçuların pensiya təyinatı ilə bağlı qaydalarda təkmilləşdirilmələr aparılıb və bir neçə qərar ortaq normativ aktda birləşdirilib. Elə bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müəyyən məlumat yayıb və detallı informasiyaları almaq üçün üst tutduq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Belə Nazirliyin Pensiya Siyasəti şöbəsinin əməkdaşı Leyla Şərifovadan alacaq detalları. Xoş gördük Leyla xanım, təfərrüatları sizdən işləyib, buyurun. Xoş gördük. Nazirlər Kabinetinin 2025-ci il 30 oktyabr tarixli 322 nömrəli qərarı ilə hərbi qulluqçulara pensiya təyinatı ilə bağlı müddalar vahid normativ aktda birləşdirilmişdir. Belə ki, əmək pensiyaları haqqında qanunun 22.4-cü maddəsinə əsasən hərbi xidmət müddətinin və təminat xərcinin hesablanması və bu barədə məlumatların təqdim olunması qaydası Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən müəyyən olunur. Bu tapşırıq Nazirlər Kabinetinin 2 fərqli qərarı ilə müəyyən olunmuşdur. Belə ki, hərbi xidmət müddətinin hesablanması Nazirlər Kabinetinin 1992-ci il 23 noyabr tarixli 631 nömrəli qərarı ilə, təminat xərcinin hesablanması və bu barədə məlumatların təqdim olunması isə Nazirlər Kabinetinin 2007-ci il 135 nömrəli qərarı ilə müəyyən olunur. Sözü gedən qərarların təhlili nəticəsində onların bir-biri ilə əlaqəli olduğu və eyni tənzimləmə sahəsinə aid olduğu nəzərə alınaraq, bu qərarların təkmilləşdirilməsi və norma yaratmanın müasir tələblərinə uyğunlaşdırılması məqsədi ilə həmin qərarlara dəyişiklik edilərək vahid normativ hüquq aktda, yəni Nazirlər Kabinetinin 135 nömrəli qərarında birləşdirilmişdir. Eyni zamanda bildiririk ki, 631 nömrəli qərarda hərbi qulluqçuların işdən çıxan zaman onlara ödənilən işdən çıxarma müavinətinin məbləği və şərtləri qaydalarda müəyyən olunur. Bu qaydalarda dəyişikliklər də ümumilikdə texniki xarakter daşıyır və mahiyyət etibarilə yenilik nəzərdə tutulmamışdır. Təşəkkür edirəm. Çox sağ olun informasiyaları biz və tamaşaçılarımızla paylaşdığınız üçün. Bir daha xatırladım ki, elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi hərbi qulluqçuların pensiya təyinatı ilə bağlı qaydalarla bağlı informasiya yaydı və elə bununla bağlı detalları öyrənmiş olduq. Yəni hərbi qulluqçuların və onlara bərabər tutulan, yəni pensiya təyinatı zamanı, yəni onlarla eyni şəkildə bərabər tutulan şəxslərin, xüsusi rütbəli şəxslərin pensiya təyinatı ilə bağlı qaydalarda elə təkmilləşdirilmiş işlər aparılıb və yəni onlar normativ aktda birləşdirilib. Bununla bağlı çatdıra biləcəyimiz informasiyalarsa bu qədərdir. Söz yenidən sizdədir. Təşəkkürümü bildirirəm Rəqsanə, məlumatı izah etdiyin üçün.